Bura Pirallahı rayonu Kamil Rzayev küçəsi 39-40-cı məhəllədir. Bu ərazi Pirallahı sakinlərinin bir vaxtlar istirahat üçün nəzərdə tutulan park idi. Gördüyünüz bu obyektin yerində isə 1941-1945-ci ildə faşizm üzərində qələbə çalan qəhrəmanlarımızın xatirəsinə həsr olunan abidə var idi. Keçmiş zamanda danışırıq ona görə ki, indi abidədən əsər əlamət yoxdur. Çünki vaxtı ilə burada ucaldılan heykəl sökülərək yerində ambar tikilib. Bura bizim belə deyək də, İkinci Dünya müharibəsində həlak olmuş nənələrimizin, babalarımızın, onların adına salmış park idi bura. 2013-cü ildə bura Vasif İmanov icra başçısı olaraq gəldi və ondan sonra yəni bu həmin o heykəl söküldü, park bərbad günə qaldı, tarixi abidəni sındırdı, gələcək nəsil üçün burada heç nə saxlamadı. İndiki nəsil, yəni bizdən sonra gələn nəsil bilmir bu abidəni, bu tarixi unudurlar. Bizim ən gözəl yerimiz buraydı. Biz gül dəstəsi gətirirdik, əskərlər gəlirdi bura, cəmaat, millət gəlirdi, medallarla gəlirdilər. Amma indi, heç nə yoxdur. Məsələ ilə bağlı ərazidə 2013-cü ildə söküntü işləri aparan Pirallahı rayon icra hakimiyyətini üst tutduq. Qurumun hüquq şöbəsinin müdiri Samir Hüseynov bildirdi ki, xatirə abidəsi şəhərin baş planına uyğun gəlmədiyi, eyni zamanda qəzalı vəziyyətdə olduğu üçün sökülüb. Şəhər salma normalarıdır, vətəndaşların həyat və sağlığına təhlükə yaratdığı və abadlıq, quruculuq işləri nəticəsində aradan qaldırılmış, müasir şəkildə vətən uğrunda xatirə kompleksində öz əksini tapmaqdadır. Həmin o qeyd elədiyiniz obyekt isə hər hansı bir fərdə və yaxud da şəxsə məxsus deyildir. Ora obyekt deyil, yalnız saxlanc məqsədi ilə Mənzil Kommunal Təsərrüfatı Birliyinin ambarı kimi fəaliyyət göstərir. Əvvəlki o yerdə müvafiq tədbirlərin keçirilməsi və gediş-gəliş tam uyğun görülməmişdir. Və hazır ki, olduğumuz vətən uğrunda xatirə kompleksi bütün şəxslər üçün açıq olmaqla tam şəraitli və əlverişli ərazidə yerləşir. Qurum rəsmisinin dediyindən belə aydın oldu ki, İkinci Dünya müharibəsində faşizm üzərində qələbə çalan qəhrəmanlarımızın xatirəsini anmaq istəyənlər Pirallahı rayonunda Vətən uğrunda abidəsi kompleksini ziyarət edə bilərlər.